Salam, Füzat Televiziyasının efirində mən Tural İsmailovun təqdimatında arxa plan verilişini izləyirsiniz. Son dövrlər dünyanın ən önəmli müzakirələrindən biri əlbəttə ki süni intellekt məsələsidir və mən ümumiyyətlə çalışdığım bir çox efir platformalarında bu məsələni tez-tez qabardıram. Çünki elə düşünürəm ki elmin populyarlaşmağı mümkün olmadığı təqdirdə ədəbiyyat da kütləviləşməyəcək, kültür də populyarlaşmayacaq. Yəni bir növ həm ədəbiyyatın, həm incəsənətin kütləviləşməsi elmin kütləviləşməsindən asılı olan bir məsələdir və bu gün də Füzat televiziyasında, Füzatın işığında informasiya texnologiyaları sahəsinin inkişafı və bu sahənin inkişafının paralelində ictimai fikrə düşüncəyə necə təsir etdiyini müzakirə edəcəyik. Bu gün arxa planın qonağı mühəndis, tədqiqatçı, informasiya texnologiyaları üzrə ekspert Bəhruz Əliyevdir. Bəhruz bəy, xoş gəlmisiniz. Xoş gördük. Bəhruz bəy, günü gündən informasiya texnologiyaları inkişaf edir və bununla bağlı ümumiyyətlə yaranmış şərait, bəzi tarixi hadisələr kifayət qədər maraqlıdır. Ümumiyyətlə, informasiya texnologiyalarının bu qədər inkişafı necə baş verdi? Çox sağ olun suala görə, Tural bəy. Mən sualınıza cavab vermədən əvvəl sizə, eyni zamanda Füzat jurnalının rəhbərinə və bütün redaksiyaya özlərinin təşəkkürümü bildirirəm ki, bizi bura qonaq kimi dəvət eləmişsiniz, fikirlərimizi dinləmək istəyirsiniz. Eyni zamanda bu 100 ildən çox tarixi irsimiz olan bu jurnalın davamçılığını aparmaq və gələcək nəsəyə gözəl şəkildə çatdırmaq istəyən bu komandaya nə qədər təşəkkür eləsək azı, hər birinə işlərində uğurlar arzulayırıq. Sualınıza gələndə isə, bəli, həqiqətən də texnologiya günü-gündən elə sürətlə inkişaf eləməyə başladı ki, bəzən biz özümüz bu sahənin içində olsaq da bəzi nöqtələri təqib eləməkdə çətinlik çəkdiyimiz vaxtlar olur. Ona görə ki, çeşidlənmək və müxtəlif sahələrə bölünən IT texnologiyaları eyni zamanda innovasiya adlandırsaq, onun içərisində daha çox mövhum aid etmək olar. O qədər çeşidlənir ki və sürətli inkişaf edir ki, artıq bəlkə də dünyadakı elm bir neçə gündən bir ikiyə qatlanmağa başlayır. Mən sizə demək istəyərdim ki, yəni bu məqamlara müxtəlif tarixi hadisələr səbəb olur. Adətən dünyada baş verən rəqabətlər, ölkələr arasındakı müharibələr və bir-birindən olan qorxu və həyəcanlar texnoloji inkişafa müəyyən qədər səbəb olur. Düzdür, sadəcə tələb və təkliflər və biznes maraqları olanda bir qədər zəif gedən texnoloji inkişaf əslində müharibələrin, eyni zamanda soyuq müharibələr də oraya daxil etsək, buradakı müşahidələrdə hiss edirik ki, tarixən texnoloji daha çox inkişaf edir. Bunu soyuq müharibə zamanı köhnə Sovet və Amerika arasındakı münaqişələrdə də hiss edə bilərik. Eyni zamanda Nazi Almaniyasının müəyyən məqsədlərini əldə eləmək üçün texnoloji inkişaf məqsədi özləri üçün götürdükləri məqamda da hiss edə bilərik. Ona görə texnoloji inkişaf bu rəqabətdə özünü xüsusi olaraq büruzə verməyə başladı. Nazi Almaniyasının o vaxtki düşüncəsi daha üstün millət olmaq və həqiqətən də ən yüksək texnologiyaya sahib olmaq məqsədidir. Ona görə də ilk əvvəl onlar əsasən başlamışdılar texnologiyanın inkişafına. Ona görə bugün bir çox insan əsas texnologiyanın başlanğıcı Sovet və Amerika olduğunu düşünsə də, mən araşdırmalarda əsasən rastlayıram ki, Alman və Avstriya alimləri bir çox məsələlərin başlanğıcını qoya biliblər. Yəni, tarixi inkişafı onlar gəlir, amma sonradan görə bilirik ki, bu texnologiyanı öz rəqabətləri uğruna onlardan bir formada əldə edən Sovetlər Birliyi və Amerika olmuşdur. Həm də Bəhruz bəy, bu danışdığınız ki, müharibələr, siyasi və hərbi qarşıdurmalar texnologiyanın inkişafına səbəb olur, amma əlbəttə ki, biz elmin inkişafının o pozitivist mövqeyini müdafiə edirik. Çünki tutaq ki, atom bombası da elmin inkişafının nəticəsidir və Yaponiyada hansı fəsadlar törətdiyini biz görmüşdük, deyilmi? Bəli, biz əsasən təbii ki, elmin inkişafının müsbət tərəflərinə baxırıq. Mən sadəcə burada bəzi tarixi məsələləri bildirməyə çalışıram ki, həqiqətən tarixi hadisələr adətən mənfi nüanslarda texnologiyanın inkişafına səbəb olsa da, onu müsbət yönə istifadə edən insanlar da var. Necə ki, atom enerjisini kəşf edərək onu elektrik stansiyalarına çevirənlər də var. Eyni zamanda atomun kəşfini atom bombası kimi istifadə edərək insanın zərər görməsi istiqamətində istifadə edənlər də var. Təbii ki, burada demək istədiyim məsələ nədir? Elm inkişaf edir, amma elmin inkişafı da mütləq
onun rəhbər şəxsləri və onu idarə edən şəxsləri biz adətən psixologiyası normal və ailəvi, mənəvi dəyərə düşən insanları elmə yönləndirməli və onları insanlara rəhbər qoyulmalıdır ki, o insanlar gələcəkdə insanların üzərinə hər hansı bir mənfi məqsədlərlə hücuma keçməsinlər. Manhattan projesində Oppenheimer, məsələn, həyatını izlədiyimiz zaman baxıb görürük ki, çox acınacaqlı bir həyat yaşayıb və ona görə də o atom proyektlərini icra eləyərkən o belə düşünürdü. Düşünürdü ki, daha böyük silahı olmaq dünyada sülhə gətirib çıxaracaq və heç acımadan da 3 kinara ilə 2 dənə bombanı Nagasaki və Hiroşimaya atmış oldu. Amma bugün aydın görürük ki, atom silahı olmaq heç də dünyada müharibələri azaltmır, heç də münaqişələri kəsmir. Ona görə də bu texnologiyaları mütləq mənada müsbət yöndə istifadə eləməyə ehtiyac var. Bəs bugün ölkəmizdə informasiya texnologiyalarına maraq necədir? Yəni, indi biz görürük ki, dövlət tərəfindən bu sahədə çox ciddi işlər görülür. Özəl şirkətlərini də bilirsiniz ki, IT mütəxəssisləri var, amma bir növ həm də informasiya texnologiyaları anlayışının bir qədər mən primitivləşdirildiyini görürəm. Yəni, tutaq ki, kompüterdə hansısa bir web proqram yazan informasiya texnologiyası mühəndisi hesab edilir və s. Buna bağlı nə deyə bilərsiniz? Mən düzü deyim ki, son vaxtlar ölkəmizdə ümumiyyətlə informasiya texnologiyalarına olan maraq artmaqdadır. Daim inkişaf eləyir. Düzdür, daha əvvəllər bir qədər bunun anlaşılması ilə bağlı problemlər vardı. Əsasən də bir qədər yaşlı nəsil texnologiyanı anlayıb qəbul etməkdə çətinliklər çəkirdi. Adətən mən bir əvvəlki yaşlı nəsil kompüter dedikdə onların beynində canlanan məfhum hansısa klubda bir oyun kimi düşünürlərdi. Çox təəssüf ki, bir çoxumuzun o yaş dövrünü keçmişik. Ancaq sonra aydın olanda ki, kompüter əslində bütün dünyanın idarə edilməsində və proseslərdə çox ciddi yerə sahibdir. Hə, o zaman artıq aydın oldu ki, kompüterin yeri başqadır. Ona görə də mən demək olar ki, Azərbaycanda 2018-ci ildə Cənab Prezidentin fərmanı ilə informasiya təhlükəsizliyi koordinasiya komissiyası yaradıldı. Bu koordinasiya komissiyası yaradılan sonra ölkədə artıq daha ciddi bir komissiya nəzdində informasiya texnologiyalarının inkişafı və onun təhlükəsizliyinə bağlı məsələlər yer almağa başladı. Və 2022-ci ildə də AKTA adlandırdığımız qurum Azərbaycan Kiber Təhlükəsizlik Təşkilatları Assosiasiyası yaradıldı və həm o özəl təşkilatları özündə birləşdirir və onlarla birlikdə tədbir görür. Eyni zamanda ekspert bankları yaradılar və bu formada ölkənin IT sahəsinin inkişafına böyük dəstək olurlar. Və az deyil, indi vaxtımız çatmaz bəlkə də uzun məsələlər var bununla bağlı ki, inkişaf gedir, ancaq yetərli deyil, daha da inkişaf eləməyə ehtiyac var. Bəs ümumiyyətlə, informasiya texnologiyalarının inkişafında təhsil və kadr məsələlərinin səviyyəsindən razısızmı? Yəni, bu sahə sizcə lazımı populyarlığı qazanıbmı? Sözün açığı, bu sahə üzrə indi əvvəlki dövrlərdə tətbiqi riyaziyyat adlanırdı, indi kompüter mühəndisliyi adlanır. Kifayət qədər yüksək ballı abituriyentlər qəbul olurlar, amma ondan sonraki dövrdə bu sahədə irəlləmə statistikası və göstəricilər sizi qane edirmi? IT və təhsil, mən bunu birləşdirsəm, həqiqətən də bugün ən çox problem və narahat məqamlar ondan ibarətdir ki, kifayət qədər kadr potensialımıza bəzi sahələrdə sahib olsa da, bəzi sahələrdə əskiklərimiz var. Təhsil yönündə əsasən bugünkü vəziyyətdə bir çox şəxslər təhsil məsələlərindən kənara müraciət etməyə, daha çox başqa yerlərdə işləməyə fəaliyyət göstərirlər. Bu, təbii ki, müəyyən maddi məsələlər də burada öz rolunu oynayır, amma düşünürəm ki, ən yaxşı bir fikir və ideya kimi bunu səsləndirmək istəyirəm ki, real işin içərisində olan insanları, əsasən də IT texnologiyalarında işləyən istər dövlət olsun, istər özəl olsun şəxsləri mütləq mənada universitetlərə yönləndirmək lazımdır. Bəlkə də həmin idarələr bir qədər sırf gənc nəslin bu sahədə inkişafı üçün öz idarələrində işləyən IT sahəsinin əməkdaşlarının təhsil dairəsində getməyə, universitetlərdə dərs deməyinə bir qədər şərait yaratmalıdır və kömək etməlidir. Çünki mövcud hal-hazırda bəzi yerlərdə görmək mümkündür ki, bəzi məsələlər təkrarlanır və bazarın həqiqi dəyərlərinə cavab verə bilmir, yəni bazarın tələblərinə cavab verə bilmirik. Amma düşünürəm ki, hər kimi əsasən iş yerlərində, dövlət və özəl müəssisələrdə olan IT sahəsinin
təhsilin əməkdaşlarını bir qədər saat hesabı olaraq dərslərə yönləndirmə, onların universitetdə dərs deməsi artıq kadrların bazara daha yaxşı cavab verən və potensial imkanları böyük olan tələbələrin məzun olmasına gətirib çıxardacaq. Amma Bəhruz bəy, həm də bu sahədə indi siz dediniz iş imkanları, məncə həm də kifayət qədər maddi gəliri yaxşı olan bir sahədə elə saya bilərik mi? Bəli, bu sahə ümumiyyətlə həqiqətən də beyin tələb eləyən, əmək tələb eləyən, zəhmət tələb eləyən, bəzən də yuxusuz gecələr tələb eləyən sahədir. Təbii ki, bu sahəyə könül verən, ürək verən və heç bir məsələni kənara qoymadan çalışan insanlara aiddir bu sözlərin. Bəli, böyükdür. Ancaq dediyim kimi, bəzən çox təəssüf ki, bu sahəni digər sahələrlə eyniləşdiriləndə, eyni maaşı verəndə bir qədər bu sahənin işçiləri inciməyə başlayırlar. Çünki niyə görə? Ona görə ki, zəhmət çoxdur. Çünki IT elə bir sahədir ki, bəzən bir idarədə bir IT sahəsinin əməkdaşını düşünün ki, onu girib getmədiyi və görmədiyi iş demək olar ki, çox azdır. Ancaq digər insan da bəlkə bütün gün otağında oturur, bir şey eləyir. İstəsən, belə müqayisələr yaranır. Ona görə də bu yaxınlarda bilirsiniz, artıq texnoparklarla bağlı IT sahəsinin işçilərinə müəyyən qədər imkanlar yaradıldı. Düzdür, digər sahələr buna görə incidir, amma nəzərə almaq lazım ki, IT sahəsinin maaşının çox olmağı onun gördüyü əməklə də bağlıdır. Ona görə də bir qədər yəqin ki, bu anlaşılan olmalıdır. Düşünürəm ki, anlaşılacaq. Və bir sual da vermək istəyirəm sizin informasiya texnologiyaları ilə bağlı. Hamının anlayacağı dildə yazılarınız var, çıxışlarınız da var. Yəni, o sırf sahəyə aid olan spesifik terminoloji ifadələrdən az istifadə edirsiniz və bu da təbii ki, bu sahədə çox böyük maarifləndirici fəaliyyətlərdən biridir və mən verişin əvvəlində də vurguladım ki, ümumiyyətlə, informasiya texnologiyaları sahəsində kişisizlik də olsa anlayışı olmaq mütləq şəkildə labiddir. Çünki bugün elmdə, intellektdə, incəsənət də informasiya texnologiyalarının vasitəsilə maarifçiliyin bir elementi çevrilir. Təbii ki, indi burada biz Füzat dərgisi və bütövlükdə dərgiçilik, kütəvi informasiya vasitələrinin öz yeri var. Ümumiyyətlə, ümumiləşdirsək və genel bir sual versək, bu sahədə əsas boşluqlar nələrdir və yaxud da siz nələri boşluq kimi görürsünüz? Çox sağ olun. Həm verdiyiniz sualda bir qədər də bizim işimizə qiymət verdiniz. Ona görə ki, bu sahə, mən deyərdim ki, maarifləndirməyə ən çox ehtiyac olan sahədir. Mən təbii ki, yazmaq istədiyim zaman yazılarımı və çıxışlarımı adətən çalışıram ki, asan dildə olsun və heç bir halda terminologiya qarışıq bir yazı olmasın. Bəzən öz həmkarlarım çox sadə yazdığım haqqında dediyi fikirlər də olur. Mən onlara deyirəm ki, mən bunu sizin üçün yazmıram. Bunu hər kəsin oxuya bilməsi üçün sadə dildə yazmağa çalışıram. Çünki bunu oxuyan insanların böyük bir hissəsi adətən istifadəçidir, kompüter istifadəçidir. Onlar da bunu oxumalı və faydalanmalıdır və maariflənməlidirlər. Müşahidə eləsək görərik ki, ölkədə IT sahəsinin böyük bir hissəsi rus dillidir və onlar öz aralarında da rus dilini ünsiyyət qururlar və adətən get-gedə Azərbaycan dilimizdə, öz doğma dilimizdə IT ilə bağlı, indi mən öz sahəmə aid məsələləri götürmüşəm, bəlkə digər sahələr də özlərinə aid məsələləri fikirləşməlidirlər, amma mən könüllü ictimai fəaliyyət və maarifləndirməni hər zaman aparıram ki, heç olmasa bizim öz milli dilimizdə, Azərbaycan dilimizdə IT ilə bağlı məqalələr olsun, bunlar çoxalsın və insanlar öz dilimizdə oxuya bilsinlər. Çox təəssüf ki, adətən texniki insanlar yazmaqdan uzaq olurlar və böyük bir hissənin də rus dilli olmasına görə bizdə IT ilə bağlı məqalə və yazılar, maarifləndirici dərgilər yetərincə deyil. Ümid edirəm ki, bir qədər, necə deyərlər, o söz kimi çorbada duzun olsun məsələ ilə bu məsələnin bir kənarından tutaraq inkişaf etdirməyə çalışırıq və düşünürəm ki, bu sahədə tək olmayacaq və davamçılarımız da olacaq. Yəni, siz həm də dediyim kimi, elmin populyarlaşdırılmasında iştirak edən fərqlərdən birisiniz və bu sahədə biz də sizə dəstək göstərməliyik. Bir də Bəhruz bəy, bir mübahisəli bir fikir var və hesab edirəm ki, izləyicilərimiz də bu dilemma ilə qarşı-qarşıya gəlirlər. Texnoloji yeniliklər
əsasən qərbdən gəlir deyə fikirlər səslənir. Sözün açıq, mən bunu biraz mübahisələndirərdim. Çünki bizim gözümüzün önündə böyük bir Yaponiya nümunəsi var və uzaq şərqin texnoloji inqilabının qarşısında bəlkə də kollektiv şəkildə qərbin texnoloji inkişafı sönük görünə bilər. Bu fikirlə nə qədər razısınız və ümumiyyətlə bu texnoloji yeniliklərin və innovasiyaların bizdə də çoxalması üçün nə kimi təkliflər verə bilərsiniz? Bəli, biz çox təəssüf ki, bu məsələ təəssüflənərək başlamaq istəyirəm ki, texnoloji yeniliklərin böyük bir qismi adətən qərbdən gəlir. Bəli, təbii ki, Yaponiyadan gələn məqamlar da var. Amma mən qərb niyə görə deyirəm? Çünki başlanğıc adətən qərblə başlamışdır texnologiyalar. Çünki siz bilirsiniz ki, 2-ci dünya müharibəsində Yaponiya artıq başqa şeylərlə məşğul idi. Ona görə qərb əsasən bu texnologiyaların inkişafında böyük bir yol keçmişdir. Amma Bəhruz bəy, indi mən Yaponiyanı tək bir misal kimi dedim. Tutaq ki, bugün Çinin, Koreyanın, Taylandın, məsələn, bu sahədə və yaxud da Avstraliyanın, Yeni Zelandiyanın elmi, texniki inkişaf sayəsində bütün dünya bazarına bu mövzu, indi bu ifadə nə qədər doğru olar bilmirəm. Bu mövzuda çox ciddi töhfələr də var. İndi biz yəni necə deyə bilərik ki, texnoloji yeniliklər sırf qərbdən gəlir. Mən sizə bir şey demək istəyirəm. Bilirsiniz ki, bugün Çin müəyyən qədər inkişaf edib. Ancaq 15 ili, 20 il əvvəl ümumiyyətlə Çində adətən qərbin zavodları idi. Bugün Malaziyada, Tayvanda, Çində demək olar ki, Amerikanın, Avropanın müəyyən prosesor, kompüter istehsal zavodu var. Yəni, bugün iPhone da Çində istehsal olunur və ya müəyyən texnoloji avadanlıqlar da. Bu, o demək deyil ki, bu Çinin beyninin məhsuludur. Sadəcə müəyyən bir mühit və şərait orada yaradıldığı üçün gedirlər və həqiqətən də elə məsələnin çox iyi sualı yerində soruşdu. Elə bura gəlib çıxmaq istədiyim nöqtələrdən biri idi. Ona görə ki, onlar bunu cəlb elədilər və kifayət qədər kadr potensialı formalaşdı. Çünki Avropa və Amerikanın orada qurduğu zavodlarında yetişən Çinlilər artıq bu gün 15 il əvvəl Çin heç bir maşın istehsalı zavodunda olmadığı halda artıq dünyada yer tutmağa başlayır. Bugün artıq Huawei özünün markasıdır və digər bir çox markalar var ki, mən adını çəkmək istəmirəm, artıq onlar dünyada yer tutmağa başlayıblar. Ona görə də mən düşünürəm ki, biz ithalçıdan ixracçıya çevirmək üçün Çinin getdiyi bu yoldan da bir misal kimi istifadə edə bilərik. Biz adətən böyük şirkətlər getdiyi zaman, böyük digər şirkətlər, Azərbaycan şirkətləri görüşdüyü zaman satış və servisi gətirməyə çalışırlar. Bu, əslində bir qədər də ölkədəki dollar valyutasını və ya xarici valyutanı çölə çıxardan bir məqamdır. Çünki biz ancaq alırıq və valyutamız bununla da bəlkə də elə məqamlara gedir ki, lazım olmaya bilər. Ancaq kadrlara dəstək də vermirlər də, deyəsən, ümumi danışmayaq, amma yəni özəl şirkətlər, tutaq ki, bu informasiya texnologiyaları sahəsində nə qədər milli kadrlara dəstək verirlər? Biraz bilirsiniz, sırf qazanmağa yönəliblər. Mən belə olan biraz Azərbaycançılıq, biraz milli mənəvi dəyərlərlə də hərəkət eləmələrini arzu eləyərdim. Necə ki, onlar getməlidirlər, yəni o böyük şirkətlərin zavodunun hər hansı bir detal ehtiyat hissəsini istehsal edən bir firmanı gətirə bilərlər və ya burada elə bir zavod tikə bilərlər, fabrik tikə bilərlər ki, hər hansı bir detalını biz burada istehsal edək. Bu formada ola bilər ki, bugün yox, 20-30-40 il sonra biz artıq öz detallarımızı, öz IT avadanlıqlarımızı istehsal edə biləcəyik. Öz milli əməliyyat sistemlərimiz barədə biz düşünməliyik, təhlükəsi barədə düşünürüksə. Yəni bu uzun bir yoldur, başa düşürəm, ancaq bugün başlasaq 40 il sonra bizim artıq varlığımızda, ölkənin varlığında bu məsələ öz yerini tutacaq. Amma sizin də vurğuladığınız məqamlar var və hesab edirəm ki, artıq biz bugün yox, bir xeyli əvvəldən başlamışıq, start vermişik, deyil mi? Bəli, bəzi məsələlər verilib, həqiqətən də bu gözəldir, amma düşünürəm ki, biz bununla yetinməməliyik və daha çox da işləməyə borcluyuq. Bəhruz bəy, sonda bir məqamı vurğulamaq istəyirəm. Siz həm də bir ədəbiyyata maraq göstərən bir insansınız. Mən oxuduğunuz yazıları izləyirəm. Kifayət qədər Füzat dərcisinə də böyük marağınız var. Mənə maraqlıdır. Baxın, informasiya texnologiyaları sahəsində indir. Cəmiyyət arasında bir ifadə var. Mən ifadəni işlətməyi sevmirəm. Amma informasiya texnologiyaları mühəndisi kifayət qədər önəmli anlayışdır. Xüsusən dinlədiyiniz musiqilər varmı və yaxud da informasiya texnologiyaları haqqında bu sahə ilə məşğul olanlar yox. Yəni, adi insanların daha çox şey, özəlliklə sosial mediada, kiber məkanda bu qədər təhlükəsizliyin təhdid edildiyi bir dövrdə izləməli olduğu filmlər, oxumalı olduğu kitablar istəyirəm, bu barədə də bəhs edəsiniz.
Düzü deyim, burada biraz tamamilə individual yanaşmalar da ola bilər. Yəni, mən ümumi olaraq nəsə deməyə çətin çəkirəm. Çünki zövqlər fərqlidir, yanaşmaları fərqlidir. Hətta IT mühəndisləri arasında fərqli yanaşmalar ola bilər. Məsələn, mənə görə hər hansı bir istehsalatdan danışdığım halda başqa birisi onu almağına üstünlük verə mütəxəssislə də rastlaşa bilərsiniz. Bu təbii ki, bu məsələ hər kəsin öz yanaşması və vizyonu ilə bağlı məsələlərdir. Qaldı ki, bu dediyiniz bədii məsələlər, bəli, həqiqətən də bu ədəbiyyat çox əhəmiyyətli məsələdir. Biz eyni zamanda IT-nin ədəbiyyatı ilə də məşğul olmağa çalışırıq və onun tarixi aspektlərini də araşdırmağa çalışırıq. Musiqi olaraq, mən düzü şəxsi zövqümdür Azərbaycan xalq musiqlərini sevməyə sevirəm və onların oxuduqlarını əsasən dinləyirəm, bu mənim üçün çox maraqlıdır. Teknik olaraq qaldı ki, bəzi ədəbiyyat kitablarına maraqlı olsam da, amma son vaxtlar adətən IT-nin inkişafı və onunla bağlı çoxlu kitabların olması bizi məcbur edir ki, bir qədər texniki və IT ilə bağlı kitabları oxuyaq, əsasən də çərçivəsində ingilis dilli kitablar olur. Təbii ki, bu sahədə özünü inkişaf etdirmək istəyən insanların bir an belə oturub gözləməyə vaxtı yoxdur. Çünki hər gün yeni texnologiyalar inkişaf edir və biz hər gün o yeniliyi təqib eləməsək, mütləq geridə qalacağımız şübhəsizdir. Bu sahənin ən yaxşı ifadə edən filmlər hansılardır? Və burada yəni, sırf informasiya texnologiyaları mühəndislərinin deyil, bütün sahədən olan insanların izləməli olduğu filmlər. Mən, məsələsin, daha əvvəl baxdığım və çox xoşuma gələn bir qədər də IT və ondan gələ biləcək riskləri və insanların da nələrə diqqət eləməyini göstərən filmlərdən biri Die Hard 4 filmidir. Bilmirəm, bəlkə də bir çoxumuz izləmişik. Həqiqətən də bu gözəl bir məsələni vurğulayır. Amma digər tərəfdən də süni intellekt və insanın beynin idarə olunması ilə maraqlı olan Inception filmi var, başlanqıc. O özü də bir başqa bir məsələdir. Həqiqətən də biz elə bir şey gələ bilərik. Məsələn, orada hər hansı bir insanın beynin içərisində gələn onun müəyyən məlumatların alınması və istiqamət verməyə çalışırlar. Bəlkə də gələcədə belə bir texnologiya mövcud ola bilər. Bununla bağlı implant məsələləri artıq beynə implant texnologiyaların əlavə edilməsi ilə bağlı deyişlər gedir. Amma həqiqətən də bu kinoların hamısında, filmlərin hamısında bir qədər geçəli payda var, olma ehtimalı da var. Hətta bilirsiniz, bəzi texnologiyaların inkişafı ilə bağlı bəzi məqalələr də mən oxumuşdum ki, deməli, insan öləndən sonra bir neçə dəqiqəmi və ya vaxtsa artıq onun son görüntülərini əldə eləmə imkanlarından söhbət gedir. Yəni, bu da, məsələn, müəyyən cinayət və digər məsələnin üstünün açılmasına şərait yarada bilər. Maraqlı texnologiyalar var. Və çox maraqlı o filmlərin adlarını çəkdiniz. Bu sahədə ümumiyyətlə, elmi fantastika janrı, mən hesab eləyirəm ki, gələcəyin reallığını özündə əks etdirir. Yəni, tutaq ki, bizim o 50 il əvvəl, bir əsr əvvəl yazılan, bu janrda yazılan əsərlərə baxanda, indi mən həmişə Isaac Asimovun adını çəkirəm, çünki o mənim çox sevdiyim elmi fantastika yazarlardan biridir. Filmlərin daha da çoxdur, bir çox örnək çəkmək olar, amma mənim arzuladığım məqam odur ki, elmi fantastika janrında, yəni robot-texnika mühəndisliyini özündə ehtiva edən, süni intellekti özündə ehtiva edən milli kinolarımızın, milli filmlərin çəkilməsi indi Mədəniyyət Nazirliyi artıq milli kinonun inkişafı ilə bağlı kifayət qədər ciddi işlərə start verib, bu sahədə agentlik də yaranıb və ümid edirəm ki, Azərbaycanın bu janrda olan filmləri də olacaq. Nəsə əlavəniz varsa, buyurun. Düşünürəm ki, bu sahə kifayət qədər inkişaf etməlidir. Çünki bizim geri dönüşümüz yoxdur. Texnologiyadan geri qalan və istifadə eləməyən insan və ya müəssisə və ya anlayış mütləq geri qalacaq və inkişaf eləməyəcək. Biz borcluyuq bunu təqib eləməyə. Ona görə də bir an öncə yorulmadan çalışmalara başlamalıyıq və yorulmadan yolumuza davam eləməliyik. Təşəkkür edirəm Bəhruz bəy, çox sağ olun. Çox sağ olun. Bugün Füzat televiziyasında biz çox vacib bir məsələdən danışdıq və hesab edirəm ki, bugün mobil telefonların, Androidlərin, iOS sistemlərinin, planşetlərin həyatımızda olduğu, bizim bəzən dostumuza belə danışıb bölüşmədiyimiz, ailə üzvlərimizə belə danışıb bölüşmədiyimiz, bəzi hətta şəxsi sirlərimizin belə saxlandığı bir aləmi daha dərindən dərk eləməliyik və inanın ki, informasiya texnologiyaları haqqında ən sadə elementar bilgilər belə bu sahədə bizim təhlükəsizliyimizi şantaj edəcək, kiber dələduzlara qarşı ən yaxşı müqaviməti formalaşdıracaq. Çalışın hər zaman arxa planı izləyin və kiber təhlükəsizliyinizi ön planda tutmağa çalışın.